Yay tətilini gözəl təbiət mənzərəli yerlərdə keçirmək, şəhərin səs-küyündən qaçıb dağlarla və meşəliklərlə əhatələnən gözəl dağ çayının insan nəsəblərini sakitləşdirəcək səsini eşitmək yəqin ki, çoxlarının arzusudur. Yerli və əcnəbi turistlərin xüsusən yay aylarında üst tutduqları belə məkanlardan biri də Qubadır. Son dövrlərdə rayonda turizmin bütün sahələri inkişaf edib. Rayona gələn turistlərin əksəriyyəti ekoturizmə və kənd turizminə üstünlük versələr də, istirahət mərkəzlərinin gələn qonaqları üçün yaratdığı şəraiti maksimum dəyərləndirmək istəyənlər də az deyil. Qubaya gəlib istirahət mərkəzlərində qalıb tətil keçirmək istəyən turistlərin çoxu rayonun Amsar kəndində yerləşən, dağlar və meşələrlə əhatələnən əsrarəngiz görünüşü olmaqla bərabər turistlərin rahatlığının yüksək səviyyədə təmin olunması üçün hər bir şəraitin olduğu Cənnət Bağı istirahət mərkəzini seçirlər. Son illərdə bura həm əcnəbi turistlər, həm də yerli turistlər arasında daha populyardır. Bunu Quba Turizm İnformasiya Mərkəzinin baş məsləhətçisi Talib Sultanov da dedi. Əsasən turistlərimizin ən çoxu ekoturizmdən əlavə, məsələn, şəhərin kənar hissələrində olan otellərimizdən, məsələn, dağlıq ərazilərdə yerləşən otellərimizdən istifadə edirlər. Məsələn, bunlardan birini də misal olaraq göstərə bilərəm ki, bunlardan biri də Cənnət Bağdır. Cənnət Bağı İstirahət Mərkəzinin administratorunun sözlərinə görə istirahət mərkəzinə gələn qonaqlara müasir standartlara uyğun xidmətlər göstərilməklə bərabər burada qiymətlər daha münasibdir. Qiymətlərimiz bizim dəyişməzdir. Həmişə kimi qonaqlarımızı tam qan eləyən qiymətlərimizdir. Bizim qiymətlərimiz tez qonaqları çaşdırmırıq. Qiymətlərimiz demək olar ki, həmişə ki qiymətlərdir. Qonaqlarımız gəlib onlardan da yaralana bilərlər. Yay mövsümündə, yəni yay mövsümündə açıq hovuzun yanında bizim bildiyimiz üçün bizdə mini bar var. Yəni mini bar deyək, yəni qonaqlar üçün, yəni yüngül içkilər içməsi üçün, musiqi dinləməsi üçün, bundan başqa axşamlar partilər təşkil olunur, diskotekalar olunur. Təbii ki, qonaqların istəyinə uyğun olaraq, istədikləri təxmini saata uyğun olaraq partilər təşkil olunur, diskotekalar təşkil olunur. Açıq hovuzun yanında orada canlı musiqilər olur. Qonaqlar onlardan da gəlib yaralana bilərlər. Onda qeyd edək ki, istirahət mərkəzinə hər il dünyanın bir çox ölkələrindən infoturlar təşkil olunur. İstirahət mərkəzində şəraitlə tanış olan turizm şirkətləri öz müştərilərinə burada qalmağı tövsiyə edirlər. Bundan başqa yerli turistlərin Cənnət Bağı istirahət mərkəzində dincəlməyə üstünlük verməsinin əsas səbəbi buranın ailələri ilə birlikdə gəlib qala biləcəkləri və ekoloji cəhətdən təmiz qida ilə qidalana biləcəkləridir.